Hər birinizi xoş gördük yoldaşlar yenidən. Bilirsiniz ki, imtahana son bir gün qalıb və ona görə də biz əlimizdən gələn hər şeyin ən yaxşısını edirik ki, dövlət qulluğuna qəbul imtahanında hər bir namizəd sertifikat əldə eləsin, çəkilən əziyyət yerdə qalmasın. Bunun üçün də bu günlərim sizinlə bir xəbərim var və o xəbəri birazdan sonra sizlə paylaşacağam. Amma onu demək istəyirəm ki, dünənlərim, yəni 9 avqust tarixində axşam saat 10-da məntiq seminarımız oldu. Bu gün səhər saat 10-da informatika seminarı oldu. Çox insan iştirak elədi, kifayət qədər hətta mən deyədim insanlar iştirak elədi, dövlət qulluqçuları, FİDES-də hazırlaşan namizədlər məntiqdə iştirak elədi və s. Axşam saat 7-də Azərbaycan dili seminarı olacaq. Kim Azərbaycan dilində iştirak etmək istəyirsə, aşağıdakı nömrünü əlaqə saxlaya bilər. Mən onu seminara əlavə edəcəm, müəllim nömrəsini verəcəm. Bu heç. Bilirsiniz ki, mənim kursumun müəllimləri artıq öz seminarlarını elədi. Azərbaycan dili, məntiq, informatika seminarlarımız artıq yekunlaşır. Və bəs mən əsas elə mənəm, saxlamışam sizi sonra, intizarda. Bu videoya baxın, bütün namizədlər, BA-ya gedəcək, BB-ya gedəcək, fəaliyyətin davam etdirilməsi imtihana gedən şəxslər, axşam saat 9-un yarısında YouTube-da canlı yayımdayıq. Bütün hər kəsə məlumat verin, hazırlaşın hər kəsə, öz statusda paylaşın. Axşam saat 9-da Konstitusiyanın birinci maddəsindən etiqin sonuncu maddəsinə qədər, bütün qanunların hər birisinin izahını verəcəm. Özü də ki, bir qanun izahı 20 dəqiqə çəkməyəcək əlbəttə ki. Əsas can alacaq nöqtələr, imtahana harda nə suala düşə bilər. Bu bir. İkinci, studiyası etibli suallar nələrdir? Nə düşə bilər? Bunu izahləyəcəm. Üçüncü, kateqoriya və təsnifatların yeni cədvəllə, yeni dəyişikliklərdən sonra necə olacaq? Onu izahləyəcəyik. Dördüncü, imtahanda necə etmək lazımdır ki, daha yüksək bal gəlsin, hansı ki, kiçik etik davranış qaydaları var, bunların bir kodlaşdırma olsun, imtahanda vaxt nə yaparmaq lazım olsun və yaxud da ki, orada hansı fənni birinci başlamaq lazımdır, iki variant arasında qaldıqda hansını seçmək lazımdır və s. Uzun sözün qısası, axşam saat 9-un yarısında, 10 avqust, axşam saat 9-un yarısında YouTube-da canlı yayımda olacaq, 2 saat, 2 saat yarım, ola bilsin 1 saat yarım canlı yayımda olacaq və siz bu canlı yayım nəticəsində canlı yayımdan əvvəl 10, tutam ki, 25 bal, 30 bal alırdısa, bu canlı yayımdan sonra inan ki, mənə ən azı 8 bal, 9 bal qanunun üstünə qoyacaqsınız. Bunun bir nömrəli səbəbi oxuduqlarınızın indi konspekt formasının axşam izah olacaq və eyni zamanda da kateqoriyalar, təsnifatların yeni cədvəllə tapılmasını biləcəksiniz. İmtahanda kateqoriya, təsnifatlar, ixtisas dərəcəsini tapmaq üçün axı cədvəl çəkirdiniz. Artıq cədvəl çəkmədən təsnifatların ixtisas dərəcəsini tapılmasını biləcəksiniz, əziz yoldaşlar. Mən deyəcəyim bu qədər idi. Axşam saat 9-un yarısı canlı yayımda görüşənə dək bu videonu statuslarınızda, olduğunuz qruplarda paylaşın. Hər kəsin məlumatı olsun ki, imtahandan bir gün qabaq yüksək bal alaq. Və inşallah ki, 11 avqust imtahandan sonra düşünürəm ki, mənə geri dönüş eləyəcəksiniz. Çəkdiyimiz əziyyət yerdə qalmayacaq. Sertifikat əldə etdinizmi, neçə bal əldə etdiniz, mənə mütləq şəkildə geri dönüş eləyin. Ondan sonra inşallah ki, sizin müsahibə işinizdə mən özüm hamınızın işini həll edəcəm. Bu qədər sadə. Sağ olun, salamat qalın. Sabah imtahanda bək durun. Çox asan imtahan olacaq. Mən şəxsən bu düşüncədəyəm. İnanın ki, mənə adi normal baza varsa və s. artıq bu işi həll edəmsiniz. Sabahki imtahana sertifikat əldə etməmiş geri gəlməyin. Sabah, axşam saat 9-un yarısına qədər bütün qanunları təkrarlayın. 9-un yarısında canlı olun. Ondan sonra yerdə qalanı həll olacaq. Axşam görüşəndək.